Ermənistanın baş naziri Nikol Paşinyanın olduğu helikopter Vanadzor stadionuna məcburi eniş eləyib. Məlumata görə baş nazir Taşir şəhərinə gedirmiş. Hadisəyə münasibət bildirən Nikol Paşinyan Facebook hesabında paylaşım eləyib və bildirib ki, hər şey qaydasındadır. Əlverişsiz hava şəraiti ilə əlaqədar helikopterimiz Vanadzorda planlaşdırılmamış eniş eləyib. Hazırda maşınla səyahətə davam eləyirik. Hər kəsə xoş gün arzulayıram, deyə erməni baş nazir əlavə eləyib.